Ermənistan rəhbərliyinin özünün də bugün Azərbaycanın işğal olunmuş ərazilərindəki Azərbaycan xalqına, Azərbaycan dövlətinə məxsus olan dağ mədən məhsullarının qızıl yataqlarını istismar edərək onu qara yollarla və çirkli pulların yuyulması yolu ilə beynəlxalq bazarlara çıxarılması və bundan qənimətlər əldə edilməsi, həmçinin də Ermənistandakı digər çirkin biznes dairələrinin öz nəzarəti altında saxlanması, həmçinin də siqaret mafiyasına nəzarət edilməsi bilavasitə Paşinyan və onun yaxınları tərəfindən həyata keçirilməkdədir.